İran Ərəb dənizində İsrailə məxsus gəmini vurub. Kanal 13 Salam News-ə istinadən xəbər verir ki, martın 25-də İran İslam İnqilabının keşikçilər ordusu Sepah Ərəb dənizində İsrailə məxsus yük gəmisini vurub. Salam News-in məlumatına görə bu barədə İsrailə məxsus Kanal 12 televiziyası xəbər yayıb. Xəbərdə bildirilir ki, İsrailə məxsus yük gəmisi Tanzaniyadan Hindistana doğru hərəkətdə olarkən Ərəb dənizinə daxil olduğu zaman Sepah raketi ilə vurulub. Gəminin aqibəti və hadisənin digər təfərrüatları barədə xəbər verilmir. Hələlik İran tərəfi bu barədə rəsmi olaraq heç bir məlumat bildirməyib.